Salam dostlar, mən Fəxri Əsədov. Bu günləri sizə bir gördüyünüz sadə bir Niva tanıdacağam. Çox dediniz Niva çəkin, Niva çək, Niva videosu gəlsin. Mən də sizin üçün axtardım, çox axtardım, amma qeyri-adi olmasa da sadə bir Niva tapdım çəkməyə. Bu günləri bu Nivanın sizə yəni mümkün qədər incələməsini eləyəcəyik. Maşın Niva Urban modelinə yığılmışdı tam olaraq. Bəlkə də Urbandır elə əvvəldən. Disklərimiz Niva Urbanın diskləridir və maşında aksesuar olaraq Mercedes S-klasının güzgülərindən istifadə ediblər. Keçək qıraqlara, böyük hissəyə. Arxada yəni pərdəmiz var. Burada da pərdəmiz var və gördüyünüz kimi sadə bir Niva'dır. Maşın haqqında çox deyiləcək bir şey yoxdur. Salonu istəyirəm sizə göstərim. Salonu yəni gördüyünüz kimi tamamilə sadə Momo rul qoyulub maşına. Yəni bu qədər. Çox Niva dediniz və axtarışlarım nəticəsində ancaq bunu tapa bildim sizlər üçün. Üzürlü hesab eləyin ki, daha qeyri-adi bir şey tapa bilmədim. Yəni heç maşının arxası da yəni aşağıda falan deyil də, yəni pneumalı falan da deyil. Əlimdən bu gəldi. Belə videonuz bu qədər idi. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun. Başlayaq. Elə bilirsiniz, elə belə Niva tapmışam siz üçün. Səbirli olun. Bəli, bəli, bəli. Bu gördüyünüz Niva Azərbaycanın ən sürətli Nivasıdır. Sözün əsl mənasında. Nivada kapotun altında nə var, onu sizə birazdan göstərəcəm. Onu demək istəyirəm ki, maşında olan A-dan Z-yə hər şey, bütün motor olsun, karapka olsun, most olsun, ağlınıza keçə biləcəyi hər şey dəyişilib və əlavələr edilib ki, maşın bu gücə sahib ola bilsin. Çox gözlətmədən kapotun altına baxaq. Maşınımızda gördüyünüz kimi maşınımızın motoru dəyişilib, Priora motoru qoyulub. Maşınımız 355 at gücündədir və birazdan maşının gücünü sizə göstərəcəm. Bununla əlavə, əsasən maşında olan dəyişikliklər kapotun altında olduğu üçün videomuzun bir çox hissəsi məhz buranı danışamaqla keçəcək. Maşında bayaq da dediyimiz kimi Priora motor var, turbo əlavə olunub. Bununla əlavə, maşının soyutma sistemi də dəyişilib, ön hissəyə əlavə soyuducu qoyulub ki, hansı ki bu da maşının motorunun soyumasına çox köməkli eləyir. Motor gördüyünüz bu vəziyyətdədir və istəyirəm keçək salona. Salonda da çox qısa maşın haqqında sizə bəzi əlavə məlumatlar verəcəm. Keçək salona. Maşının əsas məsələsi sizə ən maraqlı olan hissəsini çəkirik. Maşının sürətini, gücünü sizə göstərəcəyik. Kəmərimizi sınayım işləmədiyini niyə hər dəfə mənim üzümə olmuşsun? Hər videoda, hər videoda. Kəmərimizi turbo motor. İlk dəfədir Niva və turbo. Daha da imkan verdiyim. Ola bilər, ola bilər. Sən necə mi xarqısı var? Ola, bu başqa zürt də bura. Sən nə kimi xarqısı qısan da? Ay, bu biraz başqadır da, başqadır. Göstər. Gündəməli.
Çok babak gedir. Çok babak tərpənir bu. Elə bil, heç Niva sürmürəm. Elə bil, heç Niva sürmürəm. Mən Niva sürmüşəm açıq. Dostumuzla tanışım olur. Yəni onu sürürdüm çox da belə də Niva da gedmir. Gedir bu. Babak gedir. Maşının 0-dan 100-ə sürətlənməsi 4.5 saniyədən aşağıdır. Tam ölçülməyib, ona görə mən də sizə dəqiq məlumat deyil deyə tam dəqiqliyi ilə deyə bilmirəm, amma maşının 0-dan 100-ə sürətlənməsi 4.5 saniyədən aşağıdır. İndi özümüz təxminən də olsa raşotumuzu götürür ki, bu maşın necə gedir. Burada daçibər falan hamısı işləyir. Hələ ki, yəni standart sürətlə gedirik, sürürük. Niyə bu da qəşəng yəni? Öyle normaldi qarmış. Bu da köynə inanır. İndi görürəm. Sürət. Rəhsə maşının altında yatan gizli iç yüzünü göstərəcəyəm. Taş, həyəcanlı. Sizin üçün launch kontrol edəcəm. Yox, hələ yox. Tam hazır ol.
bir temizliği 55'e attım. Hamlık eliyorum biraz bağırın ya. Biz anos bizden sağ sol arayış değil ki dalda mı kalka.